Herkese salam, kanalıma hoş gelmişsiniz. Müğənni Gülay Zeynallı ve Eldəniz Məmmədova sosial mediada yeni video paylaşıblar. Onlar toyda canlı ifa ediblər. Qeyd edək ki, toy məhərrəmlikdən öncə baş tutub. Ve onu da qeyd edək ki, Gülay Zeynallı ve Eldəniz Məmmədova Xalq Ulduzu yarışmasında eyni ildə çıxış ediblər. Onlar yaxın dostlar. Sözü gedən videonu sizler için hazırlamışız ve sizlere təqdim edirik.